Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakıda yaşayış binasında yangın zamanı 2 nəfər xəsarət alıb. Reportun xəbərinə görə bu barədə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməliyyat növbətçisi Polkovnik Leytinant İlqar Nəsibov bildirib. Hadisə Əlif Hacıyev küçəsi 19 ünvanında 5 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində 11 saylı 2 otaqlı mənzildə baş verib. Otaqların ara kəsməsi gipsoletdən olduğundan partlayış zamanı yüngül dağılıb. Həmçinin eyvandakı şüşələr sınıb. Yanğın 13 kvadrat metr ərazini əhatə edib. Fövqəladə Hallar Nazirliyinin rəsmisi qeyd edib. Deyilənlərə görə mənzildə kirayənişinlər qalırmış. Hadisə zamanı yaşayış binasında heç bir xəsarət qeydə alınmayıb. Eyvanda deformasiyaya uğramış daşlar zamanı 2 nəfər kəllə beyin travması alıb. İlkin məlumata görə onlar 16-17 yaşlı yeniyetmələrdir. Onlara ilkin tibbi yardım göstərilib.